Bugünkü söhbətimiz avtoqəzalar haqqındadır. Dəhşətli avtoqəzalar çox vaxtı bu hadisələrin səbəbkarı olmuş insanların sonrakı həyatında faciələrə səbəb olur. Kimi həyatını itirir, kimi də sağlamlığını. Çox vaxtda bu hadisələri törədən insanların növbəti məskəni həbsxana olur. Rezonans dəfələrlə avtoqəza ucbatından öz ömrünü həbsxanada çürüdən məhkumlarla həm söhbət olub. Onların kədərli hekayələrini olduğu kimi göstərib ki, belə faciələr başqalarının timsalında yenidən təkrar olmasın. Rezonansın bugünkü qəhrəmanı ağır avtoqəza törədən sürücü Mahir Əliyev haqqındadır. Mahir Əliyev peşəkar sürücüdür. O uzun illər müxtəlif təyinatlı və müxtəlif markalı avtomobilləri idarə edib. Uzun illər bu peşədə təcrübə qazanan Mahir sonralar böyük şirkətlərə məxsus avtobusla Respublikanın bölgələrinə sərnişin daşıyıb. Həmin avtobusla dəhşətli qəza törədəcəyi və yaşının bu çağında həbsxanaya düşəcəyi onun ağlına da gəlməzdi. Əliyev Mahir Əvəzoğlu, Gölənboy rayonunun Qızılacıl qəsəbəsində yaşayıram. İki evladım var. Orta məktəb bitirmişəm. Orta məktəb bitirdikdən sonra Gəncədə avtoşkolanı bitirmişəm. Sürücülük provasını orada almışam. Və sonra hərbi hissəyə getmişəm. Almaniyada hərbi hissə keçirmişəm. Oradan gələndən sonra da əsgərlikdən qayıdandan sonra elə şofer işləmişəm. Kamazda işləmişəm. Sürücü olmuşam. Üç bacı, üç qardaşı. Mən ortancılım. Qardaşlarım ortancılıyam. Mənim atam rəhmətə gedib, bir anam qalıb, 80 yaşı var. Bir oğlum, bir qızım var. Qızım 91-ci təvəllüddür. Oğlum 92-dir. Naftalan avtobazasında orada kamaz sürücüsü olmuşam. Və həmin müddət ərzində də müharibə başlayıb. Getmişim Qarabağ döyüşlərlə, kamazla sinərlə aparmışam. Və sinərlə apardığım müddətdə də görmüşəm orada vəziyyət pis olduğuna qalıb orada müharibədə qulluq eləmişəm. Kamazla. Ağdayı Tərtər Ağdarı bölgəsində. 94-cü il əvvəllərində müharibədən qayıtdım. Sonra işləyə kamazımı özəlləşdirdim. Şimdi 10. yılın aprelin 20-si gecə Bakıdan Qazaxa çıxırdım. Ve yolda səhər 21-i səhər tezdənlər öz yoluma getdiyim yerdə obrisi Mercedes avtobusu qarşımdan sola dönmə manevri edib. O Tovuz rayonunun dönük qırxlı kəndində dönmə yeridir. Orada ipək yoludur. Orada yol enlənir. Həmin yerdə enlənən yeri var. Qoşa yoldur. Qoşa yol olur orada. Yəni yol dörd palası olur. İkisi gediş, ikisi gəlişdir. Biz gedişim, mən öz xəttimlə gedirəm, orada həmin yerdə böyüyür yol, artır bir dənə də əlavə yol. Çünki orada maşınla, avtobusla dayanır, sərnişin düşür, minir edir, həmin yerdə. Mən öz xəttim, öz yoluma getdim edir, bu maşın bir qabıl oradan dönmə əməliyyət edir sola, dönük qırxlıya. Və gəlir mənim maşının düz qabaq sağ küncündən vurur. Sağ küncündən vurur, mənim maşın onu vurub tullayır, orada yolun içində qalır.
ve benim maşım sola aşır. Mahir'in dediğine göre, qəzadan özünü bir anlığa itirsə də, yararsız hala düşmüş avtobusun mühərrikinin alışmasının karşısını almağa çalışıb. Sonra yanındakı köməkçisi ilə avtobusdan yaralı sərnişinlərin çıxmasına kömək eləyib. Təəssüf ki, çevrilən avtobusdan hamını salamat çıxarmaq mümkün olmayıb. O həmin vurduğu yerdə deyil, orada da qalıb. Haradasa 40 nəfər, 40-45 nəfər adam var. Avtobus aşağıdan sonra çıxdım mən, gördüm maşının motoru bərk səsini işləyir, arxa sələrkası axır, suyu axır. Yürüdüm, onu söndürdüm, gəldim, cəmaata köməkli elədim. Cəmaatı bir-bir çıxartdıq, yanımda işləyənlə, köməkçi ilə. Ha, o iki nəfəri çıxarda bilmədim orada maşın altına. Avtobusun damı yasmışdı, sidinən arasında qalmışdı. İçində sidinən arasında qalmışdı. Bir oydu, bir dənə qadın yarısından çölə, yarısı çölə qalmışdı. Onunla köməkləri çıxarda bilmədim. Ondan sonra kran gəldi, qoşdum, kranla qaldırdım. Ondan sonra o iki meydi oradan çıxartdım. Neçə nəfər əlaqə oldu, hadisədə? 8 nəfər. Qadın, 2 uşaq? Bəli. Onun 3-ü qadındır, 5-i kişi. Uşaqda var yəni? Bir dənə uşaqda var. Bir dənə uşaqdır. 2 yaşında var? Haradasa 10-11, 12 yaşında belə. Bəlkə də az olardı ama. Sərnişinlər arasında ailəvi gedənlər var idi? Bəli, o uşaq da ailəvi idi. Bir dənə də Qazaxdan vardı, o da ailəvi idi. Ata belə, ana balaydılar. Deyirlər, hər dəqiqənin öz hökmü var. Hər şey alt-üst edən bir səhv özünün və başqalarının həyatı bahasına başa gələ bilər. Yaddaşda əbədi olaraq iz buraxan faciəni hamı unutmağa çalışır. Amma acı xatirə insanı ömrünün sonuna kimi qara-baqara izləyir. Bütün hər şey, nə bilim, elə bildim, hər şeyim elə bir itdi əlimdən getdi elə bildim. Çox pis keçirdim ağanları. Çünki ani moment, nə bilim valla, Allahın işi deyə, heç bir şey eləmək olmaz. Ani moment necə olduğunu, heç avtobusun çöndüyünü mən onu hiss eləməmişəm. Elə bir də onu gördüm ki, maşın arxa üstü, mən onun içindən tək salamat. Çünki məzə patbestdə də yox, maşın qabaq şüşələri tökülüb. Bir də baxdım ki, maşının monitoru ayağımın altındadır. Çünki avtobus çölü vaxtı. Monitor ayağımın altındaydı. Sizə heç olmamışdı? Yox, bir yalnız az miqdarda bura yanım əzilmişdi. Özünüz çıxırdı maşını? Bəli. Kömək istəyirsiniz? Bəli. Mənim Allah saxlayırlar da. Ben heç yatam yuxuma girməz. Çünki şüşələrin ikisi də düşmüşdü avtobusa. Mən də düz qarşıda. Siz qapıdan çıxdınız yoxsa pəncərədən? Qabaq pəncərədən. Qabaq pəncərədən. Və mənlə bərabər də iki dənə. Cavan oğlan oturmuşdu bizim o avtobusun qapısının atkinin önünde, orada iki tane zəni. Nə bilim, Allah şah, o adamlar əgər, məsəl üçün, bu verilişdə onu görsələr əgər, bilsələr həmin hadisədə, o adamlar Allah şahididir. Hadisənin necə olduğunu onlar şahiddirlər. Mahir baş verən bu dəhşətli hadisədə digər avtobus sürücüsünün də günahkar olduğunu iddia elədi və söhbətdən məlum oldu ki, avtoqəza iştirakçısı olmuş həmin sürücü də qanunla öz cəzasına çatıb. Digər maşın sürücüsü necə oldu? O da tutulubdu. Həbsdədir? Bəli. Tanışsız olur? Bəli. Yusuf Zirəddin. Harada? Həbsdədir? Mən biləni iki sayılı.
Cəzəçay müəssisəsində. Ona nə qədər verildi? 7 il yarım. Sizdən az verildi? Bəli. Qanunları pozan və cinayət törədən insan həbsxanaya düşür. Burada məhkum hər hansı yanlışlığa yol verdikdəsə, həbsxana dili ilə desək, karsa, yəni cərimə təcridxanasına göndərilir. Məhkum yoldaşı ilə mübahisə edən Mahir bura düşməyinin səbəbini tam açıqlamaq istəmədi. Belə hallarda biz məhkumun demək istəmədiyi məqamları dilə gətirməyə məcbur eləmirik. 2012-ci ilin iyun ayının 29-u gəlmişim. Niyə Karsdasınız? Heç bir şey eləmədi. Birinə mübahisə eləmişəm onun üçün. Biri deyəndə kimdən yəni? Öz otaq yoldaşımdır. Hər hansı cinayəti törətmiş insanı islah eləmək və yenidən cəmiyyətə layiqli vətəndaş kimi qayıtması üçün fəaliyyət göstərən müəssisələrin dilimizdə müxtəlif adları var. Həbsxana, zindan, məhbəs, cəza çəkmə müəssisəsi və s. Sinonimlər çox olsa da məqsəd birdir. Tək burada olduğu müddətdə insan azadlığın qədrini bilsin və öz səhvlərini anlasın. Digər insanlar da buna baxıb nəticə çıxarsın. Azadlıq gözəl şeydir. Nədir azadlıq? Mənim dünyada onun neyməti yoxdur, onun tay bərabəri yoxdur. Mənim qəlbimdə onun tay bərabəri yoxdur. Dörd divar arasında nəyiniz çatmır? Azadlığımız. Bəli, ondan başqa heç nə. Dünyanın hər şeyi dökülsə bir yana azadlığı yerinə heç nə verə bilməz. Məhkum valideynlərin zindan həyatında yaşadığı ən ağrılı məqamlardan biri öz övladlarının toy mərasimlərində iştirak eləyə bilməməsidir. Həbsxanaya düşdüyü üçün qızının toyunda iştirak eləyə bilməyən Mahir də bir ata kimi həmən ağrılı anları yaşayıb. Mənsur. Nurlan. Mənsiz toy olubdu. Kim nə 13-cü ildə? Toy günü siz buradaydınız. Bəli. Bəli. Həmin gün necə yaşamışsınız? Mən yaşamasam daha yaxşı olardı yəqin ki. Amma Allahın işidir mənim. Yenə də Allah xoşbəxt eləsin. Onun xoşbəxtçiliyi mənim üçün hər şeydir. Qızım da istəmirdi ki, toy olsun. Ancaq yaş öz işini görür. Ananız yaxşı yerdə həyat edir. Bəli. Görüşə bilməmisiniz? Yox. Telefonla danışa bilim. Ağlayır elə, telefona zəng edir, ancaq ağlayır. Həbsxananın bu qapalı məkanında əzab çəkən bu məhkum sürücü azadlıqda bir çox avtomobilləri idarə eləyib. Dediyinə görə bu hadisəyə qədər qəzası olmayıb. Birinci qəza ölüm, təəssüf və faydası olmayan peşmançılıq hissləri. Valla, nə bilim, mən biraz rola çox şeyəm. Mən, valla, neçə illərdir sürücü işləm. Mən hadisə nə olan şey, mən onu görməmişdim.
Heç vaxt qaza eləməmişdim. Heç vaxt mən qaza eləməmişdim. Mən Rusiyada maşın perugon eləmişəm. Özüm də Kamazımla Rusiyada getmişəm. Rusiyanın Leningrad şəhərinə Lekovo ilə perugon eləmişəm. Tümen şəhərinə, Moskva. Çox yer elə getmişəm. Avtoqəzaların əsas səbəbləri sürət, diqqətsizlik və sərxoş vəziyyətdə sükan arxasında əyləşməkdir. Bu səbəblər çox vaxt sürücüləri mənzil başına yox, bəzən son mənzilə, bəzən də həbsxanaya gətirir. Həbsxana həyatı yaşayan keçmiş sürücü olan bu məhkum, sürücülərə avtoqəzalara səbəb olan bu hallardan uzaq durmağı məsləhət görür. Mən bütün sürücülərə həmişə ehtiyatlı olmağı arzulayardım və onlara sürəti həddini aşmamaq ən birinci sürət. Bütün hadisələrin hamısının əksərinin başı sürət və sürətlərini aşmamağını, ehtiyatlı olmaqlarını arzulayardım və özümün də bura düşməyimi göz qabağındadır. İstəməzdim heç kim bura düşsün. Yəni, hadisə eyləmək bu yol qazasıdır, qazadır, qaza qədərdir. Ancaq yenə də ehtiyatlı olmağı arzu eləyərdim. Baş verən qəzalar sadəcə yol nəqliyyat hadisəsi deyil. Bu avtoqəzaları həm də bu hadisələrin iştirakçısı olan insanların tali yolundakı qəzalar kimi də qiymətləndirmək olar. Çünki bu hadisələr həmin insanların sonrakı həyatında faciəli nəticələrə səbəb olur. Rezonansın bugünkü qəhrəmanı kimi. Rezonans göstərdi. Təki Allah göstərməsin. Azərbaycanın ədliyyə sahəsində islahatlar uğurla davam eləyir. Dünyanın ən qabaqcıl ölkələrinin penitensiar xidmətində olmayan aşkarlıq və şəffaflıq Azərbaycan həbsxanalarında. Həbsxana tarixində ilk dəfə məhkum həyatı olduğu kimi. Bariz Əsgərovun telelahiyyəsi.